Həm də deyir, rəqs eləyək, deyirəm, həmi də bura çıx. Gördüm, yenə ölçü düzgün gəlmir, dedim, bura çıx. Göstərin, daha da çıxır. İkinci pləkana. Diyana, da, deyirəm, daha Diyana, xarandan sonra rəqs eləmək, eləmək sən oynamalı. Yəni, niyə, nə olar ki? Modeldirər də bunlar da, nə olar ki? Əyləncədir, ne olmaz? Evdən tapışırlar, olmaz, ha? Cavidana eşq olsun, Cavidan deyir, böyük məmniyyətlə, niyə də oynamayaq? Model, ümumiyyətlə, hər şey bacarmır. Dən, qəşə, lirik, musiqi nə var orada? Lirik bir ifa. Var. Siz hazırlaşın. Cavidanla Tunar, Tunardır da. Tunarın bir dənə qəşəng bir rəqsinə bax, tamaşa eləyəcəyik. Pərizlə kim Diana oynamaq istəmir? Diana deyir ki, nə bayda, evdəkilər tapışır. Evdəkilər tapışır yoxsa? Hə? Yox, Cavidan özü bilir. Cavidanı Miss Azərbaycan eləyən oldu. Sevdi cəmaat. Cəmaat sevdi. Mən oynasam, Diana ilə oynayacağım. Hə, onda yox. Onda Tunar, Tunarla, Turan, Turanla Zavidan oynayacaq. Getdi bir də musiqi gəl. Bunu da bacarmalısın, ay sağ ol. Diana, gözlə su ver. Pərvizi pərt eləmə, ayıbdır, valla. Allah heç kəsini pərt eləməsin. Pərviz yaxşıdır, Allah haqqı. Bu da utanacaq, o da utanacaq. Diana, Diana, da istəyir, istəyir, ay sağ ol. Sana günahın boynunda ağlayan bir çift göz bıraksın arkanda. Alqışlar dörtlüyə. Cavidan, Diana eşq olsun sizə. Ona görə sizə də ağ çiçəyimdən çiçək təqdim olunur. Bu çiçəklər gözəl xanımlar üçündür. Sponsor haqqda məlumata qısa keçid edək. Siraba dərin təşəkkürümüzü bildirək. Naxçıvanda istehsal olunur. İran yolu ilə Bakıya gətirilir. Şəhərimizin mağazalarında Sirab. Mən həmişə qazlısını içirəm. Qazlı sirap, qazlı sirap. Siz də ürək insansını istəyirsə, alıb içə bilərsiniz. İnsan orqanizm üçün çox faydalıdır. İkinci sponsorumuz King Elektrik Məşədə Vadanlıqları mağazasıdır. Mağazamız yerləşir Sədrək Ticarət Mərkəzi, 1 mərtəbəli Elit Sıra 4, mağaza 17. Telefon nömrə 055-421-80-80. Hər bir alınan mala 4 il zəmanət verilir, 100-dən çox çeşidimiz var. Sual verdik bayaq. Suala görə düzgün cavab varmı? Sual bu üzrə idi ki,
bir xanım evdə qırqızılını götürür, gətirir zərgər yanına. Çünki qabaqlar demişdi həyat yoldaşı ki, bu qızılın içində biri hansısa da saxtadır. Gətirir zərgərə verir, zərgər tökür qabağına, baxır və sonra onu yoxlayır. Sizcə zərgər qızılı qadının yanında nə ilə yoxladı? Tamaşaçımız var, bilmirəm düzgün cavabdır yoxsa yox. Axşamınız xeyir olsun, Zöhrə xanım. Axşamınız xeyir, Zahar bəy. Nə tərsiz, nə var, nə yox? Yaxşı olasınız, sağ olun. Sizi də salamlayıram, qonaqlarınızı da salamlayıram. Evdəsiniz, işdəsiniz? Evdəyik. Kimsə var, kömək eləyəcək? Var, var. Var, kimdir? Yoldaşımdır. Aha, aha. O da işə getmib, bilir ki, 5-də 5... Yox, indi gəldi. Ha, bildi ki, efirə düşmüsünüz? Yox, hələ bilmir. Ona xəbər elə, adı nədir yoldaşınızın? Fərid. Fərid müəllim, yoldaşınız efirdədir, siz də efirə gələ biləcəksiniz, çünki biraz sonra sizinlə danışacaq. Yəqin görüntüdən bildiniz ki, Zöhrə Məmmədova Bakı şəhərinə zəng çalıb. Hansı rayondur? Yasamal. Yasamal rayonundan. Sualın cavabı? Məncə odla. Nətər odlan? Odla da, odla yox. Od var zərgərin qabağında. Ocaq qalib odda yoxlayır. Ocaq qalamır, onların asobu qazla yoxlayırlar. Hə, ola bilər. Ola bilər. Təəssüf, sona xala səhərdən yanlış cavab verirdin. İndi düzgün cavaba sən də nəsə dedin. Hə, qızılı odla yoxlayırlar. Bəs qadını... Onu səndən, onu da başqa vaxt verərik və onu da cavablandırarıq. Bayaq dedim, söz attım, onu qoy məsələni aydınlaşdıraq. Gecə saat 4-də bir nəfər zəng çalır mənə ki, Zahar, amanın nə günüdür, pis vəziyyətdəyəm, evdəkilər deyir ki, o qızı al. Deyirəm, evdəkilər deyir, al. İndənə qədər o qədər ata-ananın sözünə görə ailə quranlar var, niyə də olmasın? Bəyəndirmək olmur, ey onu. İkinci etap bu olacaq ki, o hansı modeldir ki, ata-anası 10 dəfə deyir, o qızı al, bu qızı al, deyir, hələ yox. Mənim sevdam başqasındadır, mənim hələ axtardığım başqa yardı. Ha? Zöhrə xanım kimdir? Ay, Zöhrə xanım. Bəli. Hansı modeldir? Pərvizdə. Hə, da bilir. Söhbət etdi, adamını biləcəksən. Pərviz Əliyevdir, təbii ki. İnşallah alınar. Niyə də alınmasın? O birisi olar, bu birisi olar, sonra da yəni öz istədiyini tapa biləcək. Nəsə, 4 model buradadır. İkisinin əlində xanımların çiçək var. Qardaşlar da ciblərinə qoyub hədiyəni. Super hədiyə hansında ola bilər? Çox hörmətli Zöhrə xanım. Kömək edə bilərsiniz, Zahar bəy. Valla, onların mən cibinə girə bilmərəm, qızların da çiçəklərinə baxmaq olmaz. Diyanaya, ümumiyyətlə, bugündən mən yaxın gedə bilməyəcəm. Niyə? Çünki elə belə bir tər, nə bilim, bir ay fasilədə bir tər olub. Qabaqlar üzü gülür, amma belə qaçdı, elə bil ki, mənə belə ilan o yarpız məsələsidir, sonra xala. Yox. Hə, belə. Haradan alam o birisi özümüzün modelimizi, o birisi model? Adı nə idi Pərviz o modelin? Xanım model var idi bir dənə. Hə? O kimdir? Kimi? Hə, o modellər, qadasını alım onların. Salamlar çatdırıram efir vasitəsilə. Hansı modeldədir? Məncə Cavidan xanımı da fikirləşirəm. Cavidan xanım üzü gülərdi o, yəni ola bilər Cavidan xanım da. Diyana xanımı da fikirləşirəm. Diyana xanım üzü gülər deyil, ciddidir. Bugün də nəsə olub. Onda Ciyana xanımdadır. Niyə qızlardan tutuzdurmuşsunuz? Bəlkə bəylərdə olar? Pərviz buradadır. Turan buradadır. O birisi bəyin cibində nəsə var, Zahar bəy. Turanda da var, pəhamı da var, amma... Görmürəm. Bir ikisində boş da ola bilər. Bəlkə Pərvizdəydədir. Pərvizin cibini göstərlər, aha. Üzünü göstərək, cibini yox. Pərvizdə yoxsa Turanda? Həyəzan, həyəzan. Yoldaşınız Fərid müəllimi telefona çağırın, xahiş eləyirəm. Fərid bəyi. Aha. Gəlsin telefona, bir dəqiqə.
Fərid bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir, Zahir bəy. Keyfiniz necədir? Çox sağ olun. Necəsiniz? Yaxşı olasınız. Yasamalıda nətərdir vəziyyət? Əla. Oralara kim baxır? Yasamal uşaqları. Yasamal uşaqlar. Salamlar çatdırıq Yasamal uşaqlarına da. Çox sağ olun. Bir dəfə çəklişdə bir nəfər müğənninin təkərini havasını almışdılar. Dedim, yaxşı edib Yasamal uşaqları. Çünki görüb ki, təkər o təkər deyil və yaxud da təkər çox havalıdır. Ona görə havası alınmalıdır. Hərdən olur da, baxırsan ki, nəsə xoşuva gəlmən deyirsən, bunun havası öz kimin alınasıdır. Fərid müəllim, hansı modeldədir sizcə super hədiyə? Gözəllər gözəli Diana xanımda, yoxsa gözəllər gözəli Cavidan xanımda? Bir balaca da köməyin yeri yoxdur da hazırsan. Valla, heç cürə. Yaxşı, Diana'daki güllərin içərisində olan hədiyəyə baxım. Nə oldu belə? Mən elə baxdığınız xanım deyərdim. Bu, Diana xanım? Bəli. Güldüsə də deməli hədiyə var. Harada sənəti hiss elədim. Yoldaşınız oradan vurmur ki, bəyləri seç, xanımları niyə seçirsən onların çiçək? Yox, mən burada elə yoldaşım da istəyər ki. Hə, yoldaşı istəyir hədiyə olsun. Bəli. Qısqanlıq tadı yoxdur sizdə ailədə? Allah şükür, yox. Heç olmayıb. Neçə övladınız var? Neçə otağımız var? Övladınız, aha. Övladım, bir övladım var. Allah saxlasın. Sağ ol. Oğlandır, qızdır? Qızdır. Neçə yaşı var? 3 yaşı. 3 yaşı. Yaxşı seçirik. Qızları yoxsa oğlanları və hansı qız, hansı oğlan? Gülünə baxdığınız xanımın adı yadından çıxdı. Sarı Gül? Bəli, Sarı Gül. Diana xanımdır. Bəli. Onda. Həyəcan, həyəcan, yüksək səviyyədə həyəcan. Bu boşdur. Yaxşı ki, Cavidanı seçməmişsiniz. Qaldı Diana. Üç ədəd məişət əşyası sizindir. Təbrik edirik və günü sabah gəlib götürə bilərsiniz hədiyəni. Ola bilsin, super hədiyə də olardı, amma yenə də boş da ola bilərdi, amma yenə də üç məişət əşyası sizindir. Modellərimizin dörd ədəd dərin təşəkkürümüzü bildiririk. Bir az sonra ikinci etap olacaq və əziz modellər, bir dəqiqə, gəlin eləşin. Hara get, gəlin eləşin. Gəlin, sizinlə də biraz yaxından tanış olaq, danışarıq. Amma Afaq oxuyacaq indi, Afaq xanım. Can Afaq xanım, Eloba artıq sizi tanıyır. Hə, bir də demişsiniz ki, filmdə çəkilmək... Gəl, uşaqlar, gəlin burada ələşin. Mikrofon. Hə, öz mikrofonu. Demişsiniz ki, filmdə çəkilmək istəmirsən. Gəlin siz bura, ayaq üstə. Oturun, otur, yeri var. Hansı mövzuda filmləri istəyirsiniz çəkilmək? Yox, filmdə çəkilmək istəmirəm. Sadəcə olaraq film təklifləri çox almışam, amma hələ ki özüm... Sevgidən, məhəbbətdən yoxsa... Elə hə. Drama sad belə, faciə. Özüm aktrisa kimi hal-hazırda sınamaq. Tragediya sad. Hansını xoşdurursan ümumiyyətlə? Sevgi, məhəbbət. Bəllidir. Zahar, mən indi yeni mahnımı ifa etmək istəyirəm. Bu mahnı artıq demək olar ki, bir həftədə işıq üzü görüb. Radio dalğalarında rast qutqaz yeni başlayıb, səslənməyə başlayıb. İndi o mahnını sizin üçün ifa edəcəm. Ya mənim üçün yoxsa tamaşaçılar üçün? Hamı üçün. Ay, elə Sevdiğin kimi sevilmek ne güzel histir. Sevmek, sevdiğin